Salam Azərbaycan xalqı, bu mənim qızım Qurbanova Aytəndir, 10 yaşı var. Anadan gəlmə bu çanaq çıxığı displaziyası xəstəliyindən əziyyət çəkir, 6 dəfə əməliyyat keçirdib. Sol çanağında implant var və əlavə olaraq dərman müalicəsi qəbul eləyir. Özümüz də Bakı şəhəri Hövsan kəndində kirayə qalırıq. Özüm də restoranlarda qab yuyuram 18 manata. Qızım çox təcili olaraq əməliyyat olunmalıdır, çanağında olan implant çıxarılmalıdır və eyni zamanda reabilitasiya almalıdır. Bütün bunlar üçün maddi cəhətdən imkanımız yoxdur. Üzümü hər bir kəsə tutub yalvarıram. Bir çarəsiz ana olaraq sizlərdən qızıma kömək istəyirəm. Dəfələrlə video çəkib müraciət edirəm. Təəssüflər olsun ki, çox az insanlar mənim səsimə səs verir. Sizin hər birinizə yalvarıram, balalarınıza qurban olaram, ayaqlarınızın altında ölüm. Mənim balama kömək eləyin ki, bu əl arabasından qurtulsun, sağ-salamat ayağa qalxıb yeriyə bilsin, yaşıtları kimi məktəbə gedə bilsin. Çox xahiş edirəm, mənim bu videomu kim görürsə, hər birinizə ayrı-ayrılıqda qurban olaram. Tək-tək hər birinizə yalvarıram, başınıza dönərəm. Mənim balama kömək edin, qurban olaram sizlərə. Baxın, bu da Aytənin rentgenləridir. Burada gördüyünüz o implant çıxmalıdır. Solda gördüyünüz implant çıxarılmalıdır. Onun üçün sizlərin dəstəyinizə ehtiyacımız var, gözəl qəlbli insanlar. Bunlar da Aytənin dərmanları və müalicələridir. Xahiş edirəm bir daha köməyinizi, dəstəyinizi mənim balamdan əsirgəməyin. Allah heç bir valideyni evladı qarşısında çarəsiz qoymasın. Allah hər birinizdən razı olsun. Çox sağ olun.